Azərbaycan Premier Ligasında birinci turun mübarizəsi davam edib. Ötən gün daha 4 komanda yeni mövsümə start verib. Yayda heyətini gücləndirən 2 klub, Səbail ilə Sumqayıt, Asko Arenada münasibətlərinə aydınlıq gətirib. Qarşılaşma qonaq komandanın böyük hesablı qələbəsi ilə yekunlaşıb. Səbailin bir goluna Gənclik şəhəri təmsilçisi 4 topla cavab verib. Günün son qarşılaşmasında çempion Qarabağ meydana çıxıb. Qurban Qurbanovun kollektivi Rəşad Sadıqovun çalışdırdığı zirəni qəbul edib. Dimitros Çantakiyasın yeganə qolu zirəyə Səfər qələbəsi qazandırıb. Qeyd edək ki, ötən gün keçirilən mövsümün açılış oyununda Turan Tovuz səfərdə Araz Naxçıvanı 3-0 hesabı ilə məğlub eləyib. Tura bugün baş tutacaq Kəpəz Neftçi və Sabah Qəbələ görüşləri ilə yekun vurulacaq.